Avtobusların iştirakıyla qəzalarda 23 nəfər ölüb. Bir il ərzində istismara yararsız olan avtobuslar haqqında əməkdaşımız Rəşad Vəkiloğlu danışacaq. Ötən il paytaxtda avtobusların iştirakıyla 44 yol nəqliyyat hadisəsi baş verib. Təəssüf ki, bu qəzaların əksəriyyətinə səbəb olan elə avtobus sürücülərinin özləri olub. Köhnə avtobuslarda gedib gəlmək sizin üçün təhlükəli, qorxulu deyil? Qorxulu da olub. Çünki onlarda nasazlıqlar çox olur. Sıradan çıxıb da, yəni ki, elə də təmiri deyil. Paytaxtda bir neçə daşıyıcı şirkət sərnişinlərə yüksək xidmət göstərmək üçün xəttə yeni avtobusların gətirilməsini təmin etsə də, təəssüf ki, bəzi daşıyıcı şirkətlər var, heç bu barədə fikirləşmək belə istəmirlər. Daha çox da bu sahədə acınacaqlı durum Bakı ətraf kənd və qəsəbələrə işləyən avtobuslarda yaşanır. Sərnişinlər deyirlər ki, metronun Koroğlu stansiyasından Qala kəndinə işləyən 150 saylı avtobusların əksəriyyəti nasaz vəziyyətdə istismar edildiyi üçün xəttdə olduğu zaman gün ərzində dəfələrlə yolda qalmalı olurlar. Ötən il paytaxtda avtobusların iştirakı ilə baş vermiş yol nəqliyyat hadisələri zamanı 23 sərnişin dünyasını dəyişib. Bu hadisələrə bununla da son demək olmaz. Çünki nə vaxta kimi sərnişin daşımada bəzi daşıyıcı şirkətlər öz sərnişinlərinə yüksək fəaliyyət göstərmək əvəzinə onlar 30 qəpik gözü ilə baxıblarsa, deməli bundan sonra da avtobusların iştirakı ilə baş vermiş ya qəzalarda sərnişinlərin həyatı təhlükəyə atılacaq ya da belə hadisələrin sayı qaçılmaz olacaq. Qeyd edək ki, paytaxtda ötən il avtobusların iştirakı ilə baş vermiş qəzalar zamanı 38 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb. Rəşad Vəkiloğlu, Elgin Hümbətov, Space.